günləri nümayəndəlik institutunun ləğv olunması qərarı qüvvəyə minir. Yəni bundan sonra hüquqşünaslar vətəndaşların hüquqlarını müdafiə eləyə bilməyəcək. Bu haqda nə deyə bilərsiniz? Ümumiyyətcə nə etmək olacaq? Hansı istiqamətdə bundan sonra vətəndaşlara kömək etmək mümkün olacaq? Mən doğru bilirsiniz. Ancaq vəkillər kollegiyası müzv olan hüquqşünaslar cəmiyyətdə olan vətəndaşların hüquqlarını məhkəmələrdə qoruya biləcəklər, təmsil edə biləcəklər, yerdə qalan vəkillər isə bu işlə məşğul ola bilməyəcəklər. Elə bu qanun ləğv edilən anda da biz dəfələrlə açıqlamalar verib bu qanunu şərh eləmişdik. Bu qanun hansı səbəbdən verilmişdi? Qanun o səbəbdən verilməsini izah edirlər ki, cəmiyyətə güya ki, vətəndaşlara göstəriləcək hüquqi keyfiyyəti qaldırmaq istəyirlər. Güya vətəndaşın bunlar qeydinə qalırlar. Əslində, mən hesab edirəm ki, bunlar hüquqi keyfiyyəti qaldırmaq əvəzinə daha da aşağı salacaqlar. İndi fərz eləyək ki, yəni indinin özündə Ali Məhkəmə, belə deyək ki, məhkəmə sistemində bir 350-dən yuxarı mülki iş var, inzibati iş var, cinayət işləri var. Bunu ancaq vəkillər kollegiyasının üzvü olan 930 vəkil müdafiə etmək missiyasını boynuna götürüblər. Bu 930 vəkilində 300-ü qocaman vəkillərdir, sovet dövründən qalma yaşı 60-dan yuxarı olan adamlardır. Heç onlar normal şəkildə, belə deyək ki, elektron qaydada olan internetdən başqa şeylərdən istifadə edə bilməyən adamlardır və yeni qanunverici bazasından xəbər olmayan adamlardır. Formal şəkildə müqavilə bağlayırlar, çıxırlar, hakimlərlə əlbir olaraq vətəndaşların hüquqlarını təmsil edirlər. Yerdə qalan 600 vəkilin özü də bu və ya digər şəkildə mən hesab edirəm ki, bilin ki, keyfiyyət baxımından çatdırmaq olmaz. Bu iddiaları hazırlamaq, iddialar belə deyək ki, o qətnamələrdən verilən apellyasiya şikayətini, kassasiya şikayətini hazırlayıb çatdırmaq xüsusi bir baza tələbidir. O bazada hesab edirəm ki, bugün Azərbaycanda yoxdur. Azərbaycan hüquqşünasları çox pis vəziyyətə salıblar. Başqa bir tərəfdən bu antikonstitusion bir qərar idi, verildiyi andan qanun idi. Ona görə ki, vətəndaş özü özünü artıq bu qanuna görə məhkəmələrdə təmsil etmək hüququndan məhrum edilir. Hesab elə ki, mən hüquq üzrə elmlər doktoruyam, amma vəkil olmadan mən öz hüquqlarımı məhkəmədə təmsil edə bilmərəm. Bu hansı məntiqə çıxan bir işdir, mən deyə bilmərəm. Bu məntiqsizlikdir tamamilə başqa nəyə. Bu nəinki vətəndaşa hüquqi yardım göstərmək, bu vətəndaşı hüquqi nihilizmə yuvarlandırmaqdan ibarətdir. Əslində bunların verilməsinin bir səbəbi var ki, insanların müstəqil şəkildə öz hüquqlarını müdafiə etmək hüquqlarına məhrum eləsinlər. Çünki indiki bazar və tələbat məsələsi deyilən bir şey var. 600 vəkil təbii ki, bunları çatdıra bilməyəcək. Ona görə kimin pulu çoxdursa o özünə vəkil tuta biləcək və istər-istəməz bazarda hüquqi yardım göstərən adamların yazdığı ərizələrin, şikayət ərizələrinin, belə deyək ki, aktlardan verilən şikayətlərin qiyməti 1-5 artacaq. İndi tutaq ki, 500 manata bir vəkil tuta bilirdiksə, gələcəkdə məhkəmədə təmsil olmaqdan ötə 2000-3000-ə biz vəkil tutmalı olacağıq. Bu pul da yəqin ki, Azərbaycanın maaş sisteminə uyğun olmadığından, insanların belə deyək ki, cibinə uyğun olmadığından, təbii ki, çoxsu vəkilsiz məhkəmələrdə öz hüquqlarını müdafiə eləməkli olacaq. Elə hakimiyyətin istədiyi bu idi. Daha doğrusu polisin istədiyi bu idi. Daha doğrusu inzibati xataları həyata keçirən inzibati orqanlarında istədikləri bu idi ki, vətəndaş köməksiz, vəkilsiz və nümayəndəsiz qalsın. Mən vəkil olaraq belə deyək ki, bir xeyli təcrübə toplamış. Vəkil olaraq daha doğrusu hüquqi işlərlə əlaqədar bir xeyli təcrübə toplamış bir adam kimi bunu deyə bilərəm. 2007-ci ildə mən bu işlərin içərisindeyim. Bəzi nümayəndələrin göstərdiyi hüququn keyfiyyəti mənəm deyən vəkilləri göstərdiyi hüququn keyfiyyətindən çox yüksək idi. Amma onların bunun müqabilə göstərdiyi xidmətə görə aldığı məvacib mi deyək və daha doğrusu para mı deyək xeyli aşağı səviyyədə idi. Ona görə vətəndaşlar könüllü şəkildə özləri nümayəndələrə üz tuturdu, vəkillərə üz tutmurdular. Əgər siz həqiqətən də sizin vəkilləriniz normal keyfiyyətli yardım göstərirlərsə, göstərə biləcəklərsə, qoyun rəqabətdə getsin, nümayəndələri rəqabət şəklində bazarda tutsunlar da. Demirsiniz ki, bazar iqtisadiyyatı yaradırıq, biz hər şeyi belə deyək ki, monopoliya almırıq, bazar qanunlarla idarə edirik. Buraxın bazarın öhdəsinə, bazar özü tənzimləsin. Vətəndaş özü seçsin. Bunun hüquqlarını hansısa bir kollegiyanın üzvü olmayan vəkil belə deyək hüquqşünas müdafiə eləsin, yoxsa mütləq kollegiyadan keçən, kimdənsə asılı olan vəkil müdafiə eləsin. Bu yaxınlaşı təcrübələrdə biz gördük ki, vəkillər kollegiyasına üzv olan bir çox vəkillər haradasa müdafiə etdiyi şəxslərin yazışmalarını, başqa şeylərini lazım orqanlara ötürürlər, lazım bir sirri saxlanmıran, başqa işlərlə məşğuldur. Ona görə insanlara etibar eləmirlər. Cəmiyyətdə artıq bu cür vəkillər ki, formalaşıb, o vəkillərə özlərinin hüquqlarını, müdafiəsini
təklif etmirlər. Yəni, vətəndaş bunu təklif etmirsə, sən artıq vətəndaşa məcburən deyirsən ki, sən istəyib istəməməyindən asılı olmayaraq mütləq mənim təyin etdiyim 600-700 vəkildən asılı olacaqsan. İndi bunlar kollegiyanın üzvlərinin sayını qaldırmağa çalışırlar. Əslində, mən hesab edirəm ki, Azərbaycan kimi ölkədə bir yox, bir 5-10 dənə vəkillər kollegiyası fəaliyyət göstərməlidir. Vəkillər kollegiyası da müstəqil şəkildə formalaşmanın yolları göstərilməlidir. Bəli, 15 nəfər vəkil, 20 nəfər vəkil, 30 nəfər vəkil bir yerə araya gəlib, özlərinə bir kollegiya yaradıb işə başlaya bilərlər. Amma indiki qanunvericilik bazası bunu da həyata keçirməyə imkan vermir. Çünki bizdə Sovetdən qalma təfəkkürdür. Bir dənə yazıçılar birliyi olmalıdır, bir dənə rəssamlar birliyi olmalıdır, bir dənə belə deyək ki, nə bilim, dini qurumlar üzrə bir qurum olmalıdır, bir dənə vəkillər kollegiyası. Niyə bir dənə olmalıdır? Sual olunur. Əgər biz demokratik bir cəmiyyətdə yaşayırıqsa, pluralist bir fikrin həyata keçirilməsinə çalışırıqsa, qanunların demokratik şəkildə, bazar tələbatına uyğun şəkildə həyata keçirilməsinə çalışırıqsa, onda biz bunu təmin etməliyik. Bu monopoliyadan qurtarmalıyıq, bu monosesdən qurtarmalıyıq. Çox profilli səslərlə biz dövlətimizi, vətənimizi idarə etməkdə iştirak etməli. Bu hər bir vətəndaşın da borcudur. Hər kəs bacarığına və qabiliyyətinə görə burada özünün enerjisini təsbit eləsin, cəmiyyətin inkişafına töhfə verə bilsin. Mən isə belə ki, mən cəmiyyətə bu sahədə də töhfə verir. Mən indi təkcə bir sahə üzrə, bir neçə sahə üzrə öz imkanlarımı gerçəkləşdirməyə bacarıram. Amma görürəm ki, harada ki, müstəqil şəkildə hərəkət edirəm, orada artıq qabağım alınır. Yazıçılar Birliyinin üzvlüyündən çıxartdılar. Çünki Yazıçılar Birliyində aparılan, belə deyək ki, tələbətlərə qarşı antifikirlərim var idi. İndi vəkillər kollegiyası üzvü olmadığıma görə bu sahədə iştirak edə bilmərəm. Sabah hansısa bir sahədə yenə deyək ki, uğur qazansam, o sahədə mən isə bilirəm ki, monopoliya alacaqlar ki, müstəqil fikir deməyi bacaran adamlar özlərinin belə deyək ki, bilik və savadı ilə öz ətrafına insanları toplamağı bacara bilən adamlar, belə deyək ki, çoxlu nümayəndə kimi ona müraciət edən adamların istəklərini doğruda bilən adamlar cəmiyyətdə təqdir edilsinlər və bu adamlar cəmiyyətdən təqdir edilsinlər və bu adamların potensial imkanlarından istifadə etməsin. Əslində, ucuzdan biz deyilik. Ucuzdan bizim dövlətimizdir, bizim vətənimizdir. Bizim vətənimizi biz işıqlı gələcəyi naminə, sözün həqiqi mənasında demokratik bir cəmiyyətin quruluşu uğrunda mübarizə aparırıq və burada qorxmadan, çəkinmədən bu işlərin ardına getməliyik. İndi hesab eləyin, məsələn, qanun nə qədər biraz mürtəqiləşir. Əgər bir şəxsi saxlama, belə də ki, polis heç bir qanun olmadan elə telefonla çağırır ki, gəl idarəyə, 48 saat bunun həmin idarədə onu saxlamaq da var, imkanları var. Niyə görə 48 saat olmalıdır? Əgər vətəndaş həqiqətən hər hansı bir şübhə törədibsə, bir şey 3 saat ərzində bunu təyin edib, buraxmaq lazımdır oradan. Amma bunların əlində imkan var ki, ən azı 48 saat araşdırma adı altında salırlar tutaq ki, kameralara, 6 saat, 7 saat heç bir dindirməni təmin edə bilirlər. Və burada vəkil olsa təbii ki, bu dindirmənin, bu nümayəndəsi olsa dindirmənin təmin edilməsini zaten tələb eləyə biləcək. Onlar da bu bulanı suda rahat bulaq tuta bilməyəcək, balıq tuta bilməyəcəklər. Ona görə biz bu şeylərin qarşısını almaq lazımdır. Bu neqativ halların qarşısını almaq lazımdır. Bu istiqamətdə qanunu gücləndirmək lazımdır. Qanun vericilik bazasını artırmaq lazımdır. Əsas olsun ki, son dövrlərdə qəbul edilən qanuni bəzi maddələrə edilən dəyişikliklər, xüsusilə 178-179-cu maddələrə edilən dəyişikliklər arada uğurlu addır ki, mən dəyərləndirirəm. Çünki burada vətəndaş kiməsə pul atıbsa, pulunu verib azad olursa, mən hesab edirəm ki, bu çox uğurlu bir tapıntıdır. Digər qanunlarda da bu belə olmalıdır. Vətəndaşın tutub, cəzalandırıb, ona iş verməklə, məhkum eləməklə iş aşmır. Cəmiyyət hesablamalıdır, nədən ötəri cinayət baş verir. Cinayətin baş vermə səbəbləri araşdırılmalı və cinayətin baş vermə səbəbləri aradan qaldırılmalıdır. İndi biz artırmışıq, bugün bizim 24 mindən yuxarı dustağımız var. Bu hər bir dustağın saxlanmasına dövlət təqribən bir gündə 18 manat pul xərcləyir. Adi vətəndaşa sən bir gündə 18 manat, 10 manat pul versən, mən inandırıram ki, Azərbaycan cəmiyyətində cinayətin sayı 5 dəfə yox, 50 dəfə aşağı düşə bilər. Çünki vətəndaşların çoxusu bu pulsuzluq ucbatından o işləri görür. Amma sən bir vətəndaşın saxlanmasına tutursan, hansısa bir telefonu tutar ki, oğruyub, 50 manada, 100 manada görə biraz üstünə qoyub, ona sən hardasa bir 3 il, 4 il iş verirsənsə və bunun hər gündə saxlanması üçün dövlətin büdcəsindən ona 18 manat pul xərcləyirsənsə, onda bu nəyə gətirib çıxaracaq? Bizim məqsədimiz nədir? Bizim məqsədimiz odur ki, demokratik cəmiyyətin məqsədi odur ki, dövlətin məqsədi odur ki, ali məqsədi odur ki, qanunun əla məqsədi odur ki, bu cür hallar baş verməsin. Cinayəti törədən mühit aradan qaldırılsın. Cinayətin baş vermə səbəbləri aradan yuxarı qaldırılsın. Biz də bu şeylərin üzərində yəqin ki, işləməliyik. Və dövlətimiz olaraq, vətənimiz olaraq, xalqımız olaraq, bir ziyalı olaraq mən bu şeylərin yaxşı istiqamətdə getməsini istəyirəm. Yaxşı istiqamətdə həyata vəsiqə almasını istəyirəm. Belə, mən hər halda fikirləşirəm ki, bu qanun xeyli ağrılarla keçəcək ki, bizim cəmiyyətimizdə. Çünki bu qanun artıq 8 mindən yuxarı insanın
praktik əmək fəaliyyətinə, belə deyək, praktikada məşğul olduğu əmək fəaliyyətinə son qoyur. Bu 8 min adamla təqribən bir 5-ə vursaq, 8 kərə 5 40-ə 40 min adamın körəsiz qalmasına dəlalət edən bir faktor gətirib çıxardır. İşsizliyin bu cür tüyğən elədiyi bir vaxtda belə bir qərarın həyata keçirilməsi, mən hesab edirəm ki, dövlətimizin apardığı siyasətə anti-siyasət kimidir. Yəni dövlət əgər vətəndaşının qayğısına qalırsa, onun yaşamasının qayğısına qalırsa və qanun verici bazasını həyata keçirməsini istəyirlərsə, bu şeylərə yol verməməlidirlər. İndi ola bilsin ki, bəzi hüquqşünaslar, vəkillər kollegiyasının üzvü olanlar mənim harisa fikirlərimdən azadından razılıq çıxmaya bilərlər, amma mən onların hər biri ilə ayrı-ayrılıqda debatə çıxmağa hazıram. Qanun nə üçün verilir? Qanun verici bazası farmasiyalar dəyişəndə necə dəyişməlidir, hansı prinsiplərlə dəyişilməlidir, prosedur hüquq normalı necə dəyişməlidir, maddi hüquq normalı necə dəyişməlidir, bu şeylərin işlənməsi üçün mən sizə deyirəm, sosial və zaman məkan olmalıdır. Bizim iqtisadi münasibətlərimizdə, başqa münasibətlərimizdə mən hesab edirəm ki, heç bir kəmiyyət dəyişikliyi baş vermədiyindən belə bir qanunun verilməsinə heç bir ehtiyac yoxdur. Çünki belə bir qanun ancaq cəmiyyətdə vətəndaşlar, onu təmsil edən adamlar arasında olan hər hansı bir keyfiyyət dəyişikləri baş verilsəydi və mövcud qanunvericilik bunu tənzimləyə bilmirdisə, o qanunverici dəyişməyə təşəbbüs göstərmək olardı. Amma mən hesab edirəm ki, indi bundan sonra verilən qanun o münasibətləri biraz da çorlayacaq, o münasibətlər biraz da axmaq bir vəziyyətə düşəcək və cəmiyyətdə hər iki tərəf, hələ üçüncü tərəf olaraq bizim dövlətimiz uduzacaq. Mən hesab edirəm ki, bu çoxlu fəsadlar törədəcək. Bu fəsadları biz indi duyuruq, təsəvvür edirik. Hələ Allah bilir bunun sonrası necə olacaq. İndi görək bunların sonrakı siyasəti necə olacaq? Vəkillər kollegiyasını 1000 nəfərlə saxlayacaqlarmı? Yoxsa ikinci bir vəkillər kollegiyasının yaradılmasına şərait verəcəklərmi? Yoxsa həqiqətən də adam başına düşən vəkillərin sayını normal ölkələrdə olduğu kimi heç olmasa bir adama bir 2000, 3000 adama bir vəkilin düşməsini təmin edə biləcəklərmi? Hazırda biz bir adama 11 minə bir adam bir vəkil düşür ki, bunu da tənzim eləməyə həyata keçirmək hesab edirəm ki, fiziki baxımdan başı mümkün deyil. Yəni ki, hüquqi baxımdan keyfiyyəti yarın göstərmək. Hüquqi baxımdan keyfiyyəti yarın götürməkdən ötəri iş az olmalıdır, keyfiyyətlə davam eləməlisən və az işlə sənin qazancın təmin olunmalıdır. İndi bizdə bu şeylər yoxdur. Olmadığından mən hesab edirəm ki, keyfiyyəti yarın söhbət edə bilməz. Nəsə bu qanunun verilməsində, bu qanunun dəyişdirilməsində hansı da gözə görünməz qüvvələrin maraqları var. O maraqlar hər halda dövlətin ali maraqlarına xidmət eləmir, qrup maraqlarına xidmət eləyir. Hansısa, belə deyək ki, partiya maraqlarına xidmət eləyir, hansısa aşağıda duran məmur maraqlarına xidmət eləyir. Amma qanun vericilikdə dəyişiklik ancaq dövlətin ali məqsədinə və bir də xalqa xidmət eləməlidir. Çünki qanun vericiliyin bazası ilə xalqdır, düzdürmü? Dövlətin mənbəyi ilə xalqdır. Qanun da mənbəyi xalq olmalı, o da verilən xalqın fikri nəzərə alınmalıdır. Hesab edək ki, bu qanun nə veriləndə müzakirəyə çıxarıldı, nə də onun hansı vaxtda tətbiq edilməsi müzakirəyə çıxarıldı. Hansı fəsadları törədə bilər, ictimai rəyi nəzərə alınmır. İndi qrup halda biz orada-burada bir-iki söz demişik. Bilmirəm, indi dediklərimiz yuxarı dairələrə çatırmı? Bu qanunu hazırlayanların mediasına bizim dediklərimiz hansı səviyyədə gedib çatır? Başı çatırmı, çatmır, o məsələlərin üzərində işləmək olar. Amma hər halda çatı edilər, mən hesab edirəm, fikirləşərdilər. Fikirləşərdilər bir dövlətimizi bu hala salmazlar, gülüş vəziyyət salmazlar.